daha sağlam üretim. Tamam. Təbrik edirəm rayon xəstəxanasının yeni korpusunun əsaslı təmirdən sonra açılışı münasibəti ilə sizi təbrik edirəm. Çox sağ olun. 2 il bundan əvvəl xəstəxananın digər korpusları təmir edilmişdir. Şərait yaxşıdır. İndi bu qalmışdır. Bu da artıq həll olundu. Şərait yaxşıdır. Həkimlər üçün iş şəraiti yaxşıdır və xəstələrə də yaxşı xidmət göstərilməlidir. Beləliklə, Xaçmaz rayon xəstəxanasının əsaslı şəkildə təmiri başa çatmış. Və eyni zamanda deyə bilərəm ki, bütün bu şimal zonasının səhiyyə problemləri öz həlli tapmaqdadır. Əvvəlki dövrlərdə bütün Xaçmaza qədər yerləşən Bakıdan bura gələrkən rayonlarda səhiyyə ocaqları tikilmişdir. Siyazən, Şabran, Xızıda bu yaxınlarda gözəl müalicə diagnostika mərkəzi tikilmişdir. Qubada müalicə diagnostika tikilmişdir və rayon xəstəxanası təmir edilir. İndi Xaçmazın demək olar ki, bütün əsas səhiyyə ilə bağlı məsələlər öz həllini tapır. Qusarda böyük xəstəxana tikilir. Yaxın zamanlarda istifadəyə veriləcək. Yəni, xəritəyə baxsa görərik ki, Bakıdan daha sərhədə qədər bütün rayonlarda ya mərkəzi rayon xəstəxanaları əsaslı təmir edilmişdir, ya da ki, yeni diagnostika mərkəzləri tikilmişdir. Və bütün başqa bölgələrdə də buna oxşar işlər gedir. Bütün bölgələrdə səhiyyə ocaqları tikilir, xəstəxanalar təmir edilir, avadanlıq quraşdırılır. Bir sözlə, son illər ərzində səhiyyə ilə bağlı olan problemlər Azərbaycanda uğurla öz həllini tapır. Bunu həm Azərbaycan vətəndaşları görür, həm beynəlxalq təşkilatlar da Azərbaycanda bu sahədə aparılan islahatlara da yüksək qiymət verir. Bu yaxınlarda Bakıda Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Komitəsinin konferansı keçirilir. Avropanı təmsil edən bütün ölkələrdən nümayəndələr gəlmişlər və o konfransda Ümumdünya Səhiyyə Təşkilatının rəhbərliyi tərəfindən Azərbaycanda səhiyyə məsələləri ilə bağlı olan deməli, vəziyyətə gəldikdə çox müsbət rəylər səslənmişdir ki, Azərbaycanda bütün sahələr inkişaf etdiyi kimi səhiyyə sahəsi də inkişaf edir. Həqiqət də ondan ibarətdir ki, son illərdə bu sahəyə qoyulan sərmayə bir neçə dəfə artmışdır. Dövlət büdcəmizdə səhiyyə məsələlərinə ayrılan xərclər bir neçə dəfə artmışdır. Bu vəsaitin hesabına xəstəxanalar tikilir, bütün bölgələrdə müalicə diagnostika mərkəzləri tikilir və beləliklə əminəm ki, yaxın 2 il ərzində səhiyyə sisteminin maddi texniki bazasının yeniləşməsi ilə bağlı biz əsas məsələlərə nail olacaq. Yəni ki, o məsələlər öz həllini tapacaq. Qaldı ki, bu mərkəzlərdə, xəstəxanalarda yaxşı tibbi xidmət göstərilsin. Onun üçün həkimlərin həm peşəkarlığı artmalıdır, həm onlar öz biliklərini artırmalıdırlar. Eyni zamanda beynəlxalq əlaqələr də genişlənməlidir. Bizim həkimlər xarici klinikalarda təcrübə toplamalıdırlar. Eyni zamanda dünyanın aparıcı tibbi mərkəzlərindən Azərbaycana həkimlərin ezam edilməsi məsələləri ilə biz məşğuluq. Bir sözlə, insanların sağlamlığı üçün bütün lazım olan məsələlər Azərbaycanda həll olunur. Və əlbəttə ki, tibbi xidmət bu məsələnin bir tərəfidir. Mən dəfələrlə demişəm, bir də demək istəyirəm ki, insanın sağlamlığı üçün vacib olan digər amillər də var. Ekologiya, içməli su, təmiz hava, idman. Bütün bu amillər də çox vacibdir və biz elə etməliyik ki, Azərbaycanda bütün bu sahələr dünya standartlar səviyyəsində olsun. İndi içməli su ilə bağlı olan layihələr ki, həyata keçirilir, həm Bakıda, həm bölgələrdə. Orada veriləcək suyun keyfiyyəti Ümumdünya Səhiyyə Təşkilatının standartlarına uyğun olmalıdır. Yəni, Azərbaycanda bütün işlər
dünyanın en güzel tecrübesine uygun olmalıdır. O cümleden sihye meseleleriyle bağlı olan vəziyyət də bax, bu istiqamətdə inkişaf etməlidir. Mən çox şadam ki, həm bölgələrdə, həm Bakıda böyük, yeni, müasir səhiyyə ocaqları tikilir və bu proses uğurla davam edir, davam edəcək. Azərbaycanda səhiyyə sistemi dünyanın aparıcı ölkələrinin səviyyəsinə qalxmalıdır və qalxacaq. Yəni, bu günə qədər görülən işlər bunu deməyə əsas verir. Eyni zamanda bugün Xaçmazda digər tədbirlər də var. Bu tədbirlərdə iştirak edəcəm, açılışlarda iştirak edəcəm. Çox şadam ki, yenidən Xaçmazdayam. Xaçmaz rayonunda dəfələrlə olmuşam, vəziyyətlə tanışam. Bilirəm ki, burada son illər ərzində yaxşı işlər gedir, müsbət dəyişikliklər həyata keçirilir. Bugün də Heydər Əliyev mərkəzinin yenidən qurulmasından sonra orayla tanış oldum. Xalça muzeyi tikilibdir, gedib baxacağım. Şahmat məktəbi, kitabxana, zavodlar fəaliyyətə başlayır. Müdafiə sənayesi zavodları tikilir. Əlbəttə ki, Xaçmazın böyük turizm potensialı var və bu potensialdan Azərbaycan vətəndaşları istifadə edirlər. Çox istərdim ki, bax, burada fəaliyyət göstərən turizm obyektləri də dünya səviyyəsində olsun, həm xidmət baxımından, həm də ki, orada yaradılan şərait baxımından. Xaçmazda çox böyük abadlıq işləri aparılır. Siz Xaçmazlılar bunu yaxşı görürsünüz və bütün bu işlərin iştirakçılarısınız. Bu məni çox sevindirir. Yeni gözəl binalar tikilir, köhnə binalar təmir edilir. Mən görürəm ki, Xaçmazlılar və yerli icra orqanları bu işlərə çox böyük məhəbbətlə yanaşırlar. Böyük zövqlə yanaşırlar. Çox istəyirlər ki, Xaçmaz daha da gözəlləşsin. Ancaq onu da deyə bilərəm ki, bugün Xaçmaz Azərbaycanın ən gözəl şəhərlərindən biridir. Mən ölkəmizin bütün yerlərində olmuşam. Elə bir yer yoxdur ki, orada mən olmamışam. Bəzi yerlərdə dəfələrlə olmuşam və əlbəttə ki, deyə bilərəm ki, son illər ərzində Xaçmazda bax, bu abadlıq işlərinə verilən diqqət öz nəticəsini verir və siz də Xaçmazlar haqlı olaraq fəxr edə bilərsiniz ki, sizin şəhəriniz gözəlləşir, abadlaşır və hal-hazırda həyata keçirilən layihələr həm abadlıqla bağlı, həm infrastruktura layihələri ilə bağlı gələcəkdə daha da yaxşı vəziyyətə gətirib çıxaracaq. Xaçmazda Olimpiya kompleksi tikilir. Göstərişi mən vermişəm, çünki Xaçmaz kimi böyük rayonda mütləq müasir Olimpiya kompleksi olmalıdır. Qazlaşma gedir, kəndlərə qaz çəkilir. Bu qaz proqramını da 2013-cü ilə qədər biz həll eləməliyik. Bütün kəndlərə qaz verilməlidir. Su layihəsi icra ediləcək. O layihədə 2 il ərzində bəlkə də ondan da tez öz həllini tapacaq. Yəni, bütün məsələlər, səhiyyə, təhsil, infrastruktura, qazlaşma, içməli su, yol çəkilişi, Bakı-Xaçmaz yolunun böyük hissəsi artıq istismara verilib, qalan hissədə tikiləcək. Beləliklə, bax, hökumətin üzərinə düşən bütün vəzifələr icra edilir. Mən çox şadam ki, Xaçmazlar da öz tərəfindən bütün bu işlərdə fəal iştirak edirlər. Və Xaçmaz rayonu da, şəhəri də gözəlləşir, abadlaşır. Bu xəstəxana da indi yaxşı səviyyədədir. Arzu edirəm ki, heç kim xəstələnməsin. Hamı sağlam olsun. Sizə can sağlığı arzulayıram. Yeni uğurlar arzulayıram. Sağ olun.